Əbala, harda qaldılar ə, ürəyim sıxıldı bu işçidən. Maşının motoru da işləmir ki, kondisioner zadı yandırır motorum içərdə. Kamazın da heç nə yoxdur ki, kamazın kondisioneri yoxdur. Bunlar nətər sürürlər ə, bu maşınları. Komandir, kamazımız gəldi, çatdı. Gəl, gəl, bala, gəl, gəl. Ver qabağı, ver qabağı. Ver gəlsin, ver gəlsin. Üçünün görüm ə, bu maşını. Ə, bu boyda dövlətin maşınına ziyan vurduq ə, ki. Hələ, bayda, qərargahda zibili çıxacaq. Qərargahda zibili çıxacaq ki, o boyda hərbi sursat olan maşını aşırtmışıq. Ə, düz indi sərt döngədə olmayıb, təkər partlayıb, nəsə olub, problem yaranıb. Gözün qardaş, bir dənə bunun arxasını qaldırım. Qaldıraq ki, qaldır, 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 aparaq, tez ol. Ver getsin, ver getsin qardaş, ver getsin. Biraz sürətləndir bunu, biraz sürətləndir. Ə, bala, ə, biraz cəld ol, ki, cəld onu yola atsın, ə, mən şoferim gəlir. Pişdim burada istidən, ə, mən 5 dəqiqə günün altında qalmıram, ə, ki, ə, özümə hovuz dişdirmişəm binanın altında. Ki, ə, gün dəyməsin mənə, mən, ə, bahalı adamam, ə, ki, mən bahalı adamam. Burada nə gəzirəm? Tez üçlüyün görün bunu. Ə, bu nə qədər danışdı, bu nə qədər danışdı, başımızı xarab elədi. Ə, taksiz at, sağa çıx get də sən neyirik biz, heç nə də olmayıb sənə, maşının zadını əzilib biraz yüngül var. Vəş kimi sürmüsən. Gözə görə elə bu xəsarət zad nədir, nə məsələ olacaq. Qaldır qaqa, bunu qal, altın qaldır aşmasın. Ver getsin, ver getsin. Biraz tez ol, biraz tez ol. Gör nətər aşdı ki, bu boyda hərbi sursat olan maşın, gör nətər aşdı ki. Əb mənim şoferim harda qaldı, hə, bu əclaf harda qaldı gəlmədi. Rəis, gəlirəm rəis, narahat olma gəlirəm. 5 dəqiqə ordayam rəis, 5 dəqiqə ordayam. Aç qapını görmə ki, aç qapını, ə, sizdən pişdim. Ə, bu nədir, ə, bir dənə Camaro-dan BMW, ə, bahalı adamıymış, bu. Əsə normal vəzifəli adamdır deyəsən, bu qardan tapma bu qədər pulu. Araşdırmaq lazım, niyə bunu, ə, ən pasli edinlərdən, ə, ki, 740, ə, mən bunu heç internetdə görməmişəm, bu adam maşınlardan gətirir, ə, belə. Ay da, ə, bunun dizaynına, zadına bax, hala, çox süper bir şeydir, bala bu. Halal deyə, camat deyirəm, yaşayır da, ə, camat yaşayır, qardaş. Bir dənə bizə gəlib çatanda ağlaşma qururlar hamısı. Rəis, sizi təcili çatdıracağım görüşməyə, görüşməmiz var, rəis. Ə, bala, tez ol, tez ol. Osta maşınıza adı vurmuşuq, ə, ki, qalsın orada lazım böyle, cırıq cırıq oldu. Mən bundan sonra nə edirəm mən maşını mən? Hər kəsə salamlar dostlar, necəsiz? Həmçə biz salamsız, kəlamsız giririk içəri bundan sonra, qardaş. Salamımızı da verəcəyik, like-ımızı da qoyacaq, komentimizi də yazacaq. Deməli dostlar, gördüyünüz kimi, belə bir məhəlləmiz var, uşaqlar da çıxıblar damın başına. Köhnə Mercedeslərin yığıncağı olacaq, biraz yüngül var, drift mirit şovu kimi, yəni bir şey göstərəcəyik sizə. Əsasən də peradoklu, dörd gözlər peradoklu, yəni Mercedesləri sizə bu efirdə göstərəcəm. Bala, nə oldu, gəlmədi bu maşınlar? Bayaqdanlar gözləyirəm, yığıncağa təşkilləmişik, heç kim yoxdur ortalıqda. Gəlsinlər bir baxaq görək, nədir? Mercedeslər deyirlər gələcək, qaşaq dörd gözlər zatlar gələcək, köhnə Mercedeslər gələcək. Mən onu gözləyirəm, bala bayaqdan. Deməli dostlar, qaqaşımız bir dənə qəşəng, normalni, sport burcunla, arxa burcunla təmiz yatızdırıb aşağı yoxdur da, yəni çıxardıb qardaş. Qabağın da yüngül varı pastavka ilə zadından qaldırıb göyə. 2 nəfər də 30-durub, polunu disk batıb da, yəni konkret polunu disk batıb. Buna var bir dənə MS007, 77 MS007. Allah hər gün problem çıxır, gah öskürürəm, gah telefon düşür yerəm. 3-dü nəfəs borma. Amıqı 4 Matic E420, yəni 4-2 motor, 4 çəkən qardaş. Yəni ideal da, yəni ideal bir şey. Buna var bir dənə. Məhəllənin konkret canavarı budur, yəni məhəllənin konkret canavarı. Allah bunun qabaqdan duruşuna bax, Allah bunun zuloy duruşu var, ay, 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 bunun zuloy duruşuna quzu kəsərəm mən. Buna bax, buna bax, normaldir ya, peredokazada bax. Qəşəng, bir dənə ritun oyuna girdi içəri, qaqaşımı. Səviyyə. Yəni mən buna belə deyim də dostlar, siz buna xal verəcəksiniz. Görək bunların içində ən yaxşı həm görünüşü, həm də getməyi, həm drifti olan maşınlarımız hansıdır? Deməli birinci maşınımız E420 4 çəkər. Qaqaşım, peredoklu. Hoppa! 4 gözdür. Amıqıdır, amıqı. Ver arxaya, ver arxaya. Ola, ola, ideallığa bax bir dənə, ideallığa bax. Oturuşa bax bir dənə maşında. Maşında oturuşa bax. Qutudur da, yəni bildiyin qutu. Qutu nətər olur avara maşınları. İkinci maşınımız dostlar 10SG121. Bu da elə belə də, yəni elə belə 2 motor, sadə, kompressorsız, zatsız, yalandan difuzer, mifuzer taxıb 30 manatlıq difuzer. Qaqam, yəni bu qabaq buferi çıxardıb, qaqaş. Normalni bu da peredok verib, qaqaşım uçdu yala, yavaş-yavaş sür bir dənə. Görək nə qarmısan, nəyin əmsən sən? Valla bu da pistör, ha, amma bu da avaradır da, yəni bu, o bu stil lap qəşəng idi. Bu avara stildir, qaq.
qəş bu avarəsidir. Ola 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 getdi girdi divara sən öl. Bilmirdin ala beləncəsinə peridok verəndə qabağı görməyəsən. Ola qabağı qırıldı ala. Təkəri qırıldı dostlar. Yüngül vari zədə aldı. Ə bala, ə yığılışırlar, ə yığılışırlar. Ola bunlar nə boyda peridok veriblər. Ay ay nə boyda peridok vermişsiz ki? Ə bu bildiyimiz Mercedes sport pulcunun azadına basırlar cəmaət görə. Ə bu nə də peridok vermişsiz ki? Bu nə də çəkirsiz məhəllədə. Bala. Deməli dostlar, 3-cü maşınımız qaqaşım. Full disk təkər, full disk təkər. Ola idealdır da, yəni bu qutudur qaqaş. Bu qutudur sən öl. Ola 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 bu eşşir yeri qaqaşım. Keramik azad olunmuş, parlovkasız adı yerində. Ola dörd gözə bax ala. Qutudur ala bu sən öl. Bu nədir ola? Beləncəsinə dörd göz var arala. Oha, eşşir yeri qaqaş, eşşir yeri sən öl. Nə zordur ola bunun vidinə bax ha ki, bunun vidinə bax. Çox ləzzətli vidi var da qaqaş. Çox ləzzətli vidi var qaqam. Oy da. Qutudur ala bu 20 min azada satılan dörd gözlər alır aba ondandır. Yəni bunların başını bırax da konkret bunun duruşu nəyə deyirsən dəyərdir. Yəni bunun duruşu nəyə deyirsən dəyər. Deyəsən nömrəsi yoxdur bunun. Qaqam bunun nömrəsi yoxdur. Yəqin ki bunu qarajda marajda saxlayırlar. Diskda oturub ha sənə deyim. Yəni disk oturub qutu kimi yaraşır buna. Oy da elə bunun sarı lambıçqalarının azadına bax. Ala oha. Qaqam bu. Yəni buna dəyər də. Yəni buna dəyər pul verməyə. İçinə də baxaq qaqaş. İçi də pisdir ha. Yəni normaldir məncə. İçi də yaxşıdır. Bu da bizim Lotus Şəminin qarajında yığılan, özünüz bilirsiniz də hansı maşındır. Köhnələri bilər. Köhnə deyəndə o qədər çox da elə uzun müddət yəni yığmamışam, hardasa bir şahid olar bunu yığmışam. Peredoklu qaqaş. Amığı 3-2 yazılsa da, amma içində V8 olan, normal V8 olan babat bir maşındır. Buna da orijinal disklərin azadından yığmışıq. Qaqam, qapqara plyonka, avtoş sili də, yəni avtoş sili. Bunların içində ən güclü maşın bax budur. Ən güclü amığı. Hoppa, görsən elə döndərməyə zadına bax. Oy, dedəm bay. İdealımızdır da, yəni bu bizim idealımızdır. Sürət baxımından da ən sürətlisi budur. Gör neynir ala, konkret yeri eşir də ala. Aya bala, məhəllədə hoqqa verirlər. Sən öl məhəllədə hoqqa verirlər. Halaldır bunlara. Cavanlar yığılıb ya, cavanlar yığılıb sən öl. Əbələntinə görəndə ləzzət eləyir də özüm öləm. Ləzzət eləyir ki, buna bax, əməlli başdır. Yığıllar maşınlara gözləri kim baxırlar. Bu ləzzətli bir şeydir sən öl. Maraqlı maşındır ya, amma yəsən bunu sport şeyin yığmayıblar. Bu tormozlu sistemin yığmayıblar. Tormoz zəif olar bunun. Bunun peridokun azadına bax. Mercedesə nə boyda peridok vermək olar? Cəmat yerə basır bunu. Dostlar, bu da furqon yeşqamız. Keçən dəfə qaqaşlar var idi ya, 3 dənə qaqaşlar. Onlar üçün aldığımız maşındır. Hoppa, qəşəng. Bu da V8-dir. İdeal maşınlardan biridir. Paketdir də, yəni konkret Brabus paketdir. Hoppa, qəşəng. Olar da normalı gedir ha. Bununla normalı getməyə var. Bunun əsas məqsədi sürətdir də, yəni. Qoydun ayağını qaza qardaş, aparacaq onu da bu sənin. İçinə baxaq. İçərisi qəşəngdir. Dörd gözün içi qədər də olmasa, yəni sadədir. Normaldır, yəni normal. Özünə yaraşacaq vitdədir, konkret özünə yaraşacaq. Buna nə lazımdır? Buna bir dənə qəşəng aparatura yığırsan arxasına, qəşəngcə ya, normal. Ya nə bilim, yataq mataqla qoymaq olar, nəsə bir şey eləmək olar ki, uzun yola gedəsən qaqaş, istirahət məqsədi ilə. Elə bunun arxasında yatıb durasan, yeməyi zadı elə burada yüngül var, zaftırkabı zadı belədin, idealdır, yəni çıxdın qırağda şəhərdə, rayonda, ürəyin harəsir apardı. Qəşəng motorlar var. Deməli dostlar, 5 dənə maşınımızdır. Hamısı da Mercedeslərdir, sizin istəyinizə görə. Qəşəng Mercedeslərin yığdıqlarımın hamısını bir-bir, yəni burada efirə çıxartmağa çalışdım. İndi məqsədimiz nədir? Çıxardırıq biraz yüngül vari. Drift eləsinlər, görək hansı maşının gücü daha yaxşıdır. Qaqaş qapalarını zadına açacaqlar. Motorlarına baxaq. Mən biləm bu V8 olmalıdır. Bu V8-dir qaqaş. Bu 2 motordur, sadə kompressorsuz. O qədər çox güclü bir şey deyil. Bu 4-2-dir qaqaş. Bu normal idi, motoru gedən motordur. Bu da mən bilən yəni yüksək motor olmalıdır. Məncə bu yüksəkdir, ya 55. Bu da V8-dir. Bunun motorundandır. Bax, bunun motorundandır. Bunların içində ən canavarı budur. Təzə motorla təchiz olunub. Bunlar köhnə motorlar. Bunun da motoru eynidir, bunun da motoru eynidir, bunun da motoru eynidir. Bunda sadə 2, yəni motordur, standart bildiyimiz. 6 silindr deyil, 4 silindr 111 motordur. Yəni dədə-baba motordur. Elə çox güclü bir şey olmasın amma yəni aparır da qaqa. Bu da yəni anqırır amma getmir. Bunun yox, o vidi V8-in vididir amma o deyil. Üst krişkası elədir. Ola bunun sarı lambıçqasına zadına bax. Elə zətli sanırsan lambıçqa.
diskası var ya bunun. Mənim bunun diskindən xoşum gəldi. Yəni Volvo'nun diski var ya üstündə. Bu orijinal V8-dir dostlar. Orijinal V8 Y55-dir. Hoppa, bu da açın nə qaqaş. Açın bir dənə motorlara baxaq. V6 kompressordur. Mən elə bildim bu V8-i yox. Bu V6 kompressordur, 3-2 motordur qaqaş. Amma yəni qutudur da, bu maşın da qutudur. 6 silindirli AMG motorudur. Bu özünüz bilirsiniz ki, bunun V8-i də var. Bunu hara qoyurlar V8-ini? Qalikin zadının üstünə qoyurlar, biraz ağır maşını. Bu V8 məncə buna çoxdur. V8 qoyulsa buna, qaqaş, bunu saxlamaq olmaz, özümürüm. Bir sən nə edir bu? Onsa bilən bilir ki, bu maşın necə gedir. Sürəti nədir və yolda nələrə qadirdir. Bax da, yəni çıxdı efirə qaqaş. Yəni yol tanımır da, yəni bu maşını tanımır qaqaş. Bu maşın yola çıxdı. Yəni BMW zə tanımır da qaqaş. F10, nə bilim, yəni F30 zə. Heç nə tanımır da, konkret qoyur aparır. Bala, məhəllədə yavaş-yavaş sürün. Çıxarsız cəmiyyətin uşağın zadı nəzərsiz. Ehtiyatlı sürün, bala. Xahiş eləm sizdən. Normal dərəcədə sürün, normal problem yaratmasın. Yaxşı, problem yaratmayacağım ata. Qaşaq fırladır, bu qaşaq sürür, bu. Sənim, salamat sürəsən, qaqa. Ləzzətli maşındır, bu o vaxtı, biz cavan vaxtı bundan almaq istəyirdik, ala bilmirdik. İndiki cavanlar istədiyi kimi ucuz qiymətdən alırlar, bu hoqqa da verirlər. Biz o vaxtı pulumuz olmadı bundan almağa, yoxsa biz də nələr eləyərdik, bala. Qəşən qaqaş, qəşən, ləzzətli sürməyi var dostlar bunun da, normal sürməyi var. Görək nələr eləyəcək, məncə nəsə eləməyə çalışacaq. Şəxsən mən bunu arxasını geri yatırmışam deyə, komfortu yoxdur deyə. İstərsən mən sürüşür, bunun pakrışqasının zadını dəyişirsən. Buna bir dənə 4 çəkər atırsan qaqaş. Bunu uzun yolda bir dənə qazı basırsan qaqaş. Normalni bu 320-ni zadı görər də, məncə 320-ni falan görər bu. Çünki motoru çox ləzzətlidir. 300 var da rahat bu, yəni priboru 300-dür. 250-ni idealca görər, 250-dən 300-ə qaldıranda biraz əziyyət çəkməyə çəkəcək, amma qaldıracaq da yəni, o sözsüz. Birinci maşınımızın sürüşünü gördünüz dostlar, ikinci maşınımızın sürüşü gəlir. Orijinal V8 motor. Bu uzun yolun maşındır qardaş. Bu uzun yolun maşındır. İnanmıram bu drift eləyə bilsin. Məncə də eləyə bilməyəcək. Amma qazı basanda yeri eşir də bu da. Qazı basanda hop. Ola bu nə boost idi, ola verdi, ola birdən verə sənə. Qəşəng. Yeri eşir, yeri cırmaqlayır tankı. Yeri cırmaqlayır. Brabus orijinal diskləri, Brabus əyləc tutacaqları, Brabus səs sistemi qəqəş. Yəni hər şey Brabusu da orijinaldır, yəni bu sonradan qoyulma deyil. Bunun V12-si də var, V8-i də var. Bu V8-di, V12 biraz daha güclü motordur, ona benzin çatdırmaq olmaz. 92-ci dəndə qaldırdılar, qoydular 1 manat 10 qəpiyə qəqəş. Ondan sonra elə 95-1-60 normal sürdəm olsun. Bu da pis deyil dostlar, yəni normal gedir. Düzdür, driftiz də o qədər çox yararlı deyil, bunun əsas məqsədi uzun yoldur, qoy ayağı bu qaza geçsin də kanka. V8 motordur, yenə də o kompressor olmağına baxmayaraq, bunun məsəl üçün 250-dən 300-ə qaldıranda rahat qalxar, bu kompressor aparır 250-yə qədər, 250-dən 300-ə biraz dirənə bilər, çünki 6 silindirdir. 8 silindirlə 6 silindirlərin yəni güc fərqləri ola bilər. Deməli dostlar, peridoklu qaqaşlarımız çıxdılar efrə. Qəşəy, bunun da motoru normal idi ya mən bilən. Amma bunun peridoku çox aşağıdır deyə mən də sürə bilməyəcək bu. Nəsə eləməyə çalışacaq amma. Ola yoxu, bu da nəsə eləyirsən, bu da nəsə eləməyə çalışır. Çox basıb bu aşağıya qəqəş, çox basıb aşağıda alınır. Bu qədər aşağı gedməyi nə bilim ola. Kurluya sürtərək məncə bu. Yəqin ki, bu F1-ə görə polunu pasatqa verib, arxasında 2 nəfər otusturub ki, qoyub yatsın. Bəlkə daş maş da atıb, ola altını. Oha, bu ferzad getdi, qəşən, yoyoyoy, fırratdı qaqam, fırratdı. Motoru güclüdür ya, bunu da aparır, dartır. Rus dalı yerdədir, yəni dalı yerdədir, istərsiniz sürtür. Qaqaş gördü ki, alınan məsələ deyil, verdi, çəkdi qırağı, saxladı. Bu maşının məqsədi nədir? Görüntüsü ideal olsun, pso da yəni, məsələ odur. Görüntü ideal oldu, qalan hər şey boş şeydir. Hoppa! Hansı çıxır efirə, qaqaş, 2 motor, sadə, amma bunun peridoku konkret, yəni 12 barmağı var da, yəni bildiyin 12 barmağı var. Buna da ola, qutudur ya bu da, sönür. Arxa difuzer amma yaraşmıyor buna, heç yaraşmıyor buna. Bu ümumiyyətlə getmir dostlar, bu ümumiyyətlə getmir. Buna yetsin, 30-un 2-3 nəfər, 1 manatlıq taksizat, ancaq elə. Öz aləmində yəni peridok verib nəsə eləməyə çalışıb avtoxuligan variantını gördün, qaqam öz bildi ki, getməyəcək, çəkdi qırağda saxladı yəni. Məncə də çəkdi qırağda saxladı, salidini
görkəmi olsun, qabağdan görkəmi avtoxuliqan kimi görünsün pso. Yaxşıdır, idealdır, qutudur, saxla burada. Deməli dostlar, hansımız çıxır efirə? Ol, canavar çıxır efirə, canavar. Ən yaraşıqlısı budur. Bunların içində ən bəyəndiyim yaraşıqlı Mercedes budur. Nə oldu yala buna? Döndərənmədi ki bu. Əpala, gəl baxaq. Bunun nə qəşəng sarışıqlar var. Al işıqları yandır. Ləzzətlidir, duruşa bax bir dənə, duruşa bax. Bu duruşa ürəyin nəsi kəsə bilərəm, nə yəni konkret. Ay, Pavarotti də yandırdı, qaqam. Təzədən seçilmir bu. Zavoddan elə bir indi bir dəqiqə buraxıblar. Bala bunu. Bu nədir? Bu nədir qaqaş? Çox səviyyədə axı. Özüsən axı, bala, özüsən. Cavan vaxtın nə tərs istəyirdin mə bundan almaq. Ay, çox güclüdür deyə bunu nəsə elə bir saxlaya bilmir deyə bunu. Bu saxlaya bilmir. Disk oturub elə biraz aşağı bassalar, disk biraz böyük, çox böyükdür. Amma böyüklüyü də yaraşır da, buna da biraz alçaqlıq yaraşar ha məncə. Amma belə də qutudur da, yəni qutu. Böyük disk, normal yol tutuşu. Qaqam, konkret yəni eşir də yeri, konkret eşir. Ola, hoqqa verir, qaqaş hoqqa verir, sən öl, ləzzətlidir. Yəni mən bundan belə performans gözləməzdim. Bu da V8 amma gedən maşındır da, yəni bundan. Məncə burada ən balaca motor 2 motor oldu, sadə 111. Bu da bunların içində, yəni inanmıram ki, nəsə eləyə bilsin. Amma 2 motorun da yəni yandırdığı benzinlə bunun yandırdığı benzin bir deyil də, məsələn onları. Və dostlar, rəylərdə yazın ən yaxşı, bəyəndiyiniz, qutu kimi olan maşın hansısa. Rəylərdə öz fikirlərinizi bildirin, görək bunların içində hansılar yaxşıdır. Bir də siz üçün çalışacağım peredoklu maşınlar çıxardım, efirə biraz maşınlar çıxardım ki qaqaşım, baxasız da yəni. Düz roleplaylarımız da olacaq, amma bunlar istərsəməzə roleplaylarda yığdığımız maşınları burada da sərgiləmək istəyirəm ki, ən azından baxasız, maraqlı olar. Siz də indi baxıram, görürəm ki, TikTokda qəşəng videolar düzəldib paylaşırsınız maşınların haqqında. Mənim çəkdiyim videolardan götürüb istifadə edib, TikTokda səs verib, YouTubeda səs verib paylaşa bilərsiniz. Altdan məni etiketləməyimiz bəs edir. Mənim üçün bəs. Mən heç kimə təhlif zad atmıram. Ürəyiniz necə istəyir paylaşın, kef eləyin qaqa. Yəni davrosun mən verirəm sizə. Öpürəm sizi, davay.